Mənim başım bu üzəydi. Anama baxırdım ki, atamın səsi gəldi. Ağa gəldi. Soruşdum ki, ağa kimdir? Dedi ki, ağa, İmam Rıza gəldi. Bu cümləni deməsi ilə üzüm ağanın gəldiyi tərəfə yönəldi. Ağanın əynində sarı paltar, başında yaşıl şal var idi və bir neçə nəfərlə bərabər bizə tərəf gəlirdi. Ağa gələn kimi mən uşaqlıqdan heyətlərdə böyümüşəm. Məscidimizin də heyəti var. Mən uşaqlıqdan atamla bərabər məclislərdə iştirak edirdim. İmamın adı gələn kimi özümdən asılı olmayaraq əlim sinəmə doğru getdi. Xüsusi bir halla qarşılaşdım və ona ehtiram etdim. Ağanı görməklə fərqli bir enerjiyə sahib oldum. Dedim ki, şükür, imam gəldi. Özümü itirmişdim. Ağaya salam verdim. Başımı aşağı saldım. Amma hələ nəfəs ala bilmirdim. Danışa bilmirdim. İmam Rıza gəldi, amma mənə doğru yox. Atam digər tərəfdə dayanmışdı. Getdi atamın yanına. Dedi ki, hacı, nə olub? Anası niyə məni çağırır? Atam bir əli ilə məni, digər əli ilə isə maşını və qardaşlarımı göstərdi. Qardaşlarım hələ də oradaydılar. İmam Rıza göz ucu mənə baxdı və gülümsədi. Baxışları olduqca mehribancasınaydı. Baxışlarının aramlığı mənə heç bir söz demədi. Sadəcə bir baxışla nəzər etdi. Həmin o baxışı mənə o qədər rahatlıq bəxş etdi ki, demək istəyirdi ki, nəzərimizdə sənə, narahat olma. Baxışları mənlə danışdı. Mənlə danışmasa da, baxışları mənə bir dünya söz deyirdi. Biz birinci maşında 4 nəfər idik. Əkbər, Əskər, Yasir. Bu 3 qardaşım və mən. Maşında olan 3 nəfərə tərəf getdi. Qardaşım Əkbərin önündə dayandı. Bir qədər baxıb, əlini bu formada üzünə çəkdi. Daha sonra qardaşım Əskərə tərəf gedib, əlini üzünə çəkdi. Sonda qardaşım Yasirə tərəf gedib, eyni qaydada əlini çəkdi. Daha sonra gəlib, mənim bir neçə metrliyimdə dayandı. Daha sonra atam imama tərəf getdi. İmam hələ mənlə heç nə danışmamışdı. Mən yenə də cəmiyyətə tərəf döndüm. Cəmaatın arasında gəzən bir sıra ağ geyimliləri gördüm. Atamdan onların kim olduğunu soruşdum. Dedi ki, onlar Allahın mələkləridirlər. Sizin yardımınıza gəliblər. Dedim ki, necə yəni? Dedi ki, elə bilirsiniz, maşını özünüz saxladınız? Bu sözü mənə deyən kimi səhnə açıldı. Atam mənə söz demək istədiyi vaxtlar önümdə monitor formasında bir şey açılırdı. Dedi ki, maşınınızın ətrafında olan mələkləri görürsünüzmü? Mələklərin sizin yüngül xəsarət almağınız və ya pis bir hadisə ilə üzləşməməyiniz üçün maşını saxladığını və sürətini azaltdığını görürsənmi? Bu hissələri belə atam mənə göstərdi. Xəsarətimiz az olsun deyə mələklərin köməyə gəldiyinin şahidi oldum. Daha sonra mələklərin cəmiyyət arasında gəzdiyinin şahidi oldum. Bəziləri səmaya tərəf gedir, bəziləri isə yerə doğru inirdi. Amma cəmiyyət getdikcə azalır və maşınları kənara çəkirdilər. Təcili tibbi yardımın gəldiyini də gördüm. Təcili tibbi yardım gəldi, mənim bədənimi götürüb cənazə tək daşıyırdılar. Mənim cənazəmə apardıqları zaman sanki oyandım və atamı çağırmağa başladım. Atacan, qalxın, məni aparırlar. Mən elə bilirdim ki, cənazəmin ardınca getməliyəm. Atam dedi ki, eybi yoxdur, qoy aparsınlar, gedib taparıq. Yavaş-yavaş qəza baş verən ərazinin boşaldığını görürdüm. İnsanlar uzaqlaşır, maşınlar hərəkət edirdi. Yenə də bu anda İmam Rızanın dayandığını gördüm. Məni fikir aparmışdı. Düşünürdüm ki, İmam Rıza
Nə əcəb mənə şəfaət etmədi. İmam isə ümumiyyətlə məndən danışmırdı. Cəmiyyət dağılışdı və insanların hamısı çıxıb getdi. Uşaqların dediyinə görə, yol qəzası səhər saat 8:30-da olmuşdu. Amma mənim bütün bu hadisələri xatırladığım vaxt səhər deyildi. Dumanlı və buludlu bir abuhava var idi. Yəni, mən gün işığını, ətrafın işıqlığını görmürdüm. Sanki axşam çağı idi və hava buludluydu. İmam Rıza gələndə isə, Allahın ona salamı olsun, ətrafı nurluydu. Bundan sonra səhnə boşaldı. Mən, atam və İmam Rıza qaldı. Amma artıq yoldan əsər əlamət yox idi. Sanki bir səhrada dayanmışdıq. Mən dayanıb hadisələrin necə cərəyan edəcəyini gözləyirdim. Mən qayıtmaq istəyirdim. İmam Rıza kənarda dayanmışdı və baxışları ilə mənə çox sözlər deyirdi. Amma hələ bir kəlmə belə ağzından çıxmamışdı. Bu anda sol tərəfimdən, aman Allah, qorxulu səslər gəlməyə başladı. Olduqca qorxulu, pis, vücudunu məhv etmək əzmində olan səslər. Mən çönüb arxama baxdım. Gördüm ki, arxamdan qara bir tunel açıldı. Açılan kimi də bir qrup iri cüssəli qara geyimdə olan insanların tuneldən çıxdıqlarını gördüm. Çox qorxulu səslər gəlirdi. Mən o səsləri ilk dəfə idi ki, eşidirdim. Dəqiq deyə bilmərəm, bəlkə də heyvanların səsinin qarışığı idi. Bildiyim budur ki, insan onu eşidəndə vəhşətə qapılırdı. Səslər getdikcə yaxınlaşırdı və mən daha çox qorxurdum. Amma buna baxmayaraq, İmam Rızanın varlığı yenə də ürəyimə rahatlıq verirdi. Öz-özümə deyirdim ki, nə də olsa imam yanımdadır. Qorxmadım. Sonra adamlar və ya adama bənzərlər, bəlkə də kölgələrin gəldiyini hiss etdim. Sanki məni aparmaq niyyətində idilər. Bunu hiss etdim. Bilmirdim hara gəlirlər. Yəni, sizə görə gəlirdilər? Bəli, mənə görə gəldiklərini bilirdim. Səslər olduqca vəhşət doğuran idi. Allah heç kimə qismət etməsin. Çox pis səslər idi. Mənim vəsiqədə olan adım Abbas Əlidir. Meysəm el arasında deyilən adımdır. Səs artıq mənim yanımdaydı. Daha da vəhşətli formada dedi, Abbas Əli kimdir? Sanki məni təftiş etməyə gəlmişdilər. Adımı dediyi zaman, sanki bütün səhraya yayıldı. Abbas Əli mən idim. Dedim, bəlkə səsimi çıxarmayım. Geri dönməsəm, anlamazlar. Həmin anlarda nə etməli olduğumu bilmirdim. Amma mənim dalınca gəldiklərinə əmin idim. Səs mənim adımı çəkən anda atam İmam Rızaya tərəf qaçdı. İmamın önündə diz çökdü. Gördüm ki, imamın ayaqlarını qucaqladı. Dedi, ya İmam Rıza, qoyma oğlumu aparsınlar. Yalvardı. Atam İmam Rıza'ya yalvardı. Dedi ki, icazə vermə. İmam Rıza atamın səsini eşidən kimi üzünü arxamdakı cəmiyyətə çevirdi. Mən hələ də qorxudan arxama baxa bilməmişdim. Əlini yuxarı qaldırdı. Əlini qaldırıb dedi, bunu aparmayın, bu bizdəndir. Elə ki, bu sözü dedi, qəribə bir surətlə arxamdakılar tunelə geri döndülər.
Tunel bağlandı və aradan getdi. Həm sevindim, həm ağlamaq tutmuşdu məni. Dedim ki, nə yaxşı, imam mənə şəfaət etdi. Mən ağlayırdım. Halım çox pis idi. Elə bu an imam məni gördü. Gördü ki, halım çox xarabdır. Çox mehriban idi. Gəldi yanıma, dedi, Meysəm, niyə narahatsan? Hərəmə getmək istəyirsənmi? Hərəmin adını çəkən kimi yenidən ağlamağa başladım. Hərəm sözünü işlədən andaca biz məşhədə daxil olduq. Və mən özümü İmam Rızanın hərəminin həyətində tapdım. Elə yerdə dayanmışdım ki, imamın mübarək zərihini də görürdüm. Gah zərihə baxırdım, gah da imamın özünə. İmam mənə dedi ki, Meysəm, burada dayan ki, biraz aram olasan. İmamın cəmiyyətə doğru getdiyini gördüm. Cəmiyyətin arasında yenə də ağ geyimli mələkləri görürdüm. Cəmiyyətin içində idilər və hərəkətdə idilər. Çox sayda mələk görürdüm. İçlərində insanları da gördüm. Mən artıq öldüyümə əmin idim. Artıq cəmiyyətə doğru getmirdim. Sonra gördüm ki, qurban olduğum İmam Rıza gedib zəvvarların yanında dayanır. Çox səfalı idi. Dualarını eşidən və hacətlərinin olduğunu görən zaman o da əllərini belə qaldırardı. Sonra geri dönüb yanımda dayandı. Dedi ki, Meysəm, əgər qalacaqsansa, niyə narahatsan? Burada qalsan, mənim xidmətçilərimdən olarsan. Bunu deyən an, orada mənim kimi gəzən şəxsləri gördüm. Onlar məni, mən də onları görə bilirdim. Orada mənə oxşar insanların olduğunu gördüm. Çox sevincli və mehriban idilər. Yəni, səni görməyən şəxslərdən fərqli olaraq, onlar səni görür və əlaqə yaradırdılar? Bəli, onlar da məni görürdülər. Bu dediyiniz şəxslər də sizi görməyən şəxslərin içindən keçə bilirdilər? Bəli, onlar da mənim kimi bunu edə bilirdilər. Sonra yenidən əvvəlki yerə, səhraya geri döndük. Gördük ki, atam elə oradaca dayanıb. Geri dönüşümüz bir an çəkdi. Buludlu havada səhradaydıq. İmam Rıza bir kənarda dayandı. Atama dedim ki, qayıtmağım üçün mənə şəfaət etməzmi? Atam dedi, mən bilmirəm. Atam mənə tərəf gəldi. Dedi ki, burada qalmağın daha xeyirlidir. Səni gözləyənlərdən xəbərin varmı? Dedim ki, xeyr. Bir anlıq səhnə açıldı. Gördüm ki, dəfn mərasimidir. Bir tabutu aparırlar və 300-400 insan da tabutun arxasıca hərəkətdədir. Dedi ki, Meysəm, bu sənin tabutundur. Tabutun arxasıca gələnlərin arasında ağ geyimli mələklər də var idi. Atamdan soruşdum ki, insanların üzərində olan və tabutun ardıca gedən mələklər kimlərdir? Dedi ki, dünyasını dəyişən hər bir şəxsin salih əməlləri sayında mələklər də onu son mənzilə yola salırlar. Atam qəbrimi göstərib dedi, bax, bura bastırılacağın torpaqdır. Qəbrin burada olacaq.
Məni rahatlaşdırmaq və ciddi bir şeyin olmadığını demək istəyirdi. Soruşdum ki, mənim qəbrimi burada niyə qazıblar? Dedi ki, bura çox səfalı yerdir. 10 il sonra anladım ki, Bəhram Baba adlı gizli şəhidlərdən birini taparaq məndən 2 metr aralıqda dəfn ediblər. Sonra məni Kərəcin Fatimiyyə məscidinə aparıb, 3 və 7 mərasimlərinin də burada keçiriləcəyini bildirdi. Hər bir səhnədən danışdıqca həmin səhnədə yer alırdım. Atam dedi ki, görürsən də, ciddi bir şey yoxdur. Qalmaq istəyirsən, ya getmək? Dedim ki, atacan, anamın göz yaşlarını görmürdün? Sən anamın halını gördün axı. Necə geri dönməyə bilərəm? Qardaşımın vəziyyətini özün gördün axı. Dedi ki, çox gözəl. Onsuz da hələ vaxtımız var. Gəl, Kəbəni ziyarət edək. Atam əlimdən yapışıb, Allahın evini ziyarət etməyə getdik. Atamla birlikdə Kəbənin ətrafını təvaf etdik. Amma mən bu an yalnız ağ geyimliləri görürdüm. Yenidən səhraya geri döndük və İmam Rızanın orada olduğunu gördük. Bir müddət səssizlik oldu. Hər yan sükuta qərq oldu. Mən atamdan soruşurdum ki, məsələ nədir? Nə olub? Aqibətim necə olacaq? Bunu deyib, bir daha İmam Rızaya baxdım. İmam Rızanın yanına gedib dedim, Ya İmam Rıza, sən ki qardaşlarımın şəfasını verdin, bəs mənə niyə şəfaət etmirsən? Dedi ki, məndən istəmə. Mən yenidən atamın yanına getdim. Dedim ki, atacan, bu nə deməkdir? Bir iş görün mənim üçün. Atam dedi ki, Meysəm, doğrudan qalmaq istəmirsən? Dedim ki, yox, mən qayıtmalıyam. Mən anamı bu vəziyyətdə qoya bilmərəm. Ax, yazıqdır. Görmədin necə narahat idi? Bu söhbətləşmə əsnasında qohum əqrabamdan bir qrup ölülərin mənə tərəf gəldiyini gördüm. Onlar mənə xoş gəldin deməyə gəlirdilər. Babamdan tutmuş digər qohumlarıma qədər. Sanki dünyaya mesaj göndərmək istəyirdilər. Onların mənə tərəf gəldiyi bir anda atam onlara tərəf qaçdı. Dedi ki, bu hələ ölməyib, ona yaxınlaşmayın. Sanki aramızda bir maniyə yaratdı. Onlar atama qulaq asıb geri qayıtdılar. Yenidən biz səssizlik səhnəsinə geri döndük. İmam Rıza, atam və mən. Atamla mən sanki oturmuşduq. Mən qəm və qüssədən oturmuşdum. Fikrim, zikrim anamda və onun göz yaşlarındaydı. İmam Rıza yanımda olduğu üçün özümü rahat hiss edirdim. Nəsə hadisə baş versə, imam buradadır. Müdaxilə edər. Birdən-birə, bilmirəm niyə, Amma ikimiz də özəl bir hissə qapıldıq. Mən hələ İmam Rızadan bir səs eşitmirdim. Amma gözlənilmədən bir enerji mən və atamı yönləndirdi. İkimiz də öz-özümüzə iradəsiz halda və hər hansı bir səs eşitmədən ayağa qalxdıq. Komandirin qarşısında dayanan halda. Atam kənarda, mən də bu yanda. Hər ikimiz eyni vəziyyətdə Sanki bir hadisənin baş verməsini gözləyirdik. Sanki bir hadisə baş verəcəkdi. Bu andaca İmam Rıza belə dedi. Ağa gəldi. Bu cümlədən sonra mən ağanın ardınca idim. Ki, bu ağa kimdir? İlahi, mən bir anda üzümü çevirdim. Ağanın gəlişini hiss etdim. Üzümü bu tərəfə çevirdim. Ağzım açıq qaldı. Uzaqdan gələn bir cəmaatı gördüm. Başlarının üzərində yaşıl bir nur var idi. Təxminən 20 nəfərdən ibarət kişi və qadın gəlməkdə idi.
Mən hələ ki cəmiyyətə fikir verirdim. Bizə tərəf gələn zaman yerdən torpaq qalxırdı. Diqqətlə baxanda gördüm ki, bir ağa gəlir. Əynində yaşıl paltar var. Əynində yaşıl paltar var idi və qara rəngdə şal da bağlamışdı. Uca qamətli idi. Birdən-birə dedim, ya Hüseyn, mənə tərəf gələn bu ağa kimdir?